Azərbaycanlı aparıcı Azər Zahidin qazilərlə görüşü zamanı səsləndirdiyi ifadə sosial şəbəkədə müzakirələrə səbəb olub. Yeni Avaz.com xəbər verir ki, hadisə aparıcı qazilərə pul yəniləri verərkən yaşanıb. Belə ki, Zahid gözdən əlili olan Qarabağ qazisi Amil Əliyevə zərfin içərisində pulu verərkən onsuz da sayı bilməyəcəksən deyib. Bu isə sosial şəbəkə istifadəçiləri tərəfindən tənqid olunub. Aparıcı məsələ ilə bağlı Bakı üfsə açıqlama verib. O sözü gedən videonun bütün versiyasını kəsib paylaşanların onu nüfuzdan salmaq istədiyini bildirib. Videoda 3 qazi var. Mən maddi yardım olaraq öz cibimdən hərəsinə 1000 dollara yaxın təxmini 1600 AZN pul vermişəm. Yayılan görüntülər həqiqəti əks etdirmir. O videonun uzun versiyası var. Sadəcə məni gözdən salmaq istəyənlər o hissəni kəsərək paylaşıb. Sən onsuz da saya bilməyəcəksən sözlərini dediyim qazinin xalası oğlu da orada idi. O məqsədlə dedim ki, yəni pulları xalan oğlu sayır.